Salam dostlar, yeni videomuza hoş geldiniz. Deməli, bu videomuzda xaricdə yaşayan bir dənə Azərbaycanlı dostumla Sanhok xəritəsində oynadım. Duo, yəni ikili takımda oyun oynamışıq. İndi videoya keçməmişdən əvvəl bir dənə əlavə eləmək istəyirəm. Bəzi insanlar var idi ki, kanalımıza dəstək olmaq istəyirdilər, yəni pul olaraq, hədiyyə olaraq belə. Bizim də kanalımızda dəstək üçün hər hansısa bir keçid, link, hər hansısa bir vasitə yox idi. İndi uşaqların da istəkləri nəzərə alaraq yeni bir link yaratmışıq. Artıq o linkdən bizə istədiyiniz qədər dəstək ola bilərsiniz. Oradan gələn maddi dəstəklərlə biz də öz kanalımızı daha çox inkişaf elətdirə bilərik. Yəni istəyən oradan bizə dəstək ola bilər. Linki açıqlama qısmında əlavə edəcəyəm. Ondan əlavə bir dənə də Discord kanalı açmışıq. Əgər istəyən varsa Discord kanalımıza da qoşula bilər. Onun da linkini aşağıda qeyd eləyəcəm. İndi isə çəkək videoya, sağ ol. Paradaysa işim düşmür. Ya bootcamp-ə uşaqlar. Bir dənə bootcamp-ə uşaq çıraq oyunumuz alın. Alınmasa sonra çox oyunda qıraq. Ora çox adam düşür amma. Deyirəm amma ora düşür. Bu ambar var ya, ambar. Ora düşür ambara. Hayda, hara çata çata. Uşaqlar gəlirlər. Bir var yox, adam düşüşəq, ehtiyatda olmaq lazım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Əkə bura düşə, arxıya. Bir var yox, adam düşüşəq. Aha, aha, düşüşəm bura. Baba, arxa düz qabağımıza düşdü. Sağa düş, sağa düş, sağa düş. Təcili silah tap. Dım. Burada gəldilər, deyim xəbərin olsun. Gəldi, gəldi, sağda mənim qabağımda. Ay, bələd, ay, bələd. Hələs nəyə ora çıxma? Qəşə. Gəldi, gəldi, gəldi. Oy, oy, qəşə. Winchester var idi, istəyəm rastlayım, elə bilim silah tapmayıb. Problem yoxdur, arxamızda da bir nəfər var idi. Da gəlir. Ahmet git. Götür, götür. Nə tapsan götür. Vəziyyət kritik. Hoppa ya. Obsiyer də var idi. Bir dənə biz... Hə, keçək gözbözdə sonra ona baxarıq. Alt X verə bilərəm istəsən. Əgər uyğun silahın varsa. Yox, hələ ki, hələ ki var. Uzun şarjör. Bura giriblər, bu girmiş də, sağ ol, prostitüt. Bura, şarjör. Gəlir, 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 gəlir. Aha, gördüm o. Burda tutdu. Getdi o. Qeydə, bidonun arxası. Orama. Vurdum, vurdum. Promo öldü. Aha, dost idi o bir şey. Prost bir dənə oraya işləyirəm. Sağlıq gə, sağlıq gə. Keçdək, keçdək, burada yox. O, ortadadırlar. Baba, M24 necəsən? Bağda da var. Tamam, bura girək bir dənə, salam. Hala. Qop tapsan xəbərlə bu nə pis yox. Bir də enerji çox yoxundu təsadüfən. Yox, heç sıfırdır. Bax, onlar buranın partına çalışırdı, aha. Dənə, bir dənə leşin biri burdadır. Oy, belə. Biri oradadır. Girmək istəyib bu içinə. Aha. Aha, birini bayıltdım. İşarədədir. Burada bayıltdım, yerdə idi. Gəyək bir dənə bizə bir içəriyə, içəriyə girək. Çox rastlayırıq, amma yəb yox. Girək oranı tutaq da, onlar bir dənə gəlsədə, bura bilək. Burada adam olmamış olmaz, aba. Aha, birəm. Yox, bir çox. Ehtiyat olmaq. Bunlar çünki bizim qabağımıza gəlməyə çalışmadılar. Aha. İşarə at bir dənə. Birini də burada vurdum. 3 dənə güllə qoymuş, ha. Şora çatacaq ki. Çatdı deyəsən. Yox, çatmayıb.
Buna 3 tane birine koymuştum, 3 tane birine. Ehtiyatlı ol, prosto olan değilsen kardosun saçısı adı var. Girdi bura. Girdi ora. Ara sol. Ha ora tamam. Ulan baba silahla. Bir daha vurdum. Oho bayıldım. Var. Kaşar kaşar. Rush diyek belki. O da diyek cyber cyber. İçeride bir adamın kaldıracak. Jeff Rush diyebilir. Bir tane ora molotof atmak lazım. Rush da. Ben de çıkıram. Aşağıda. Düz sen arkanda. Yukarıda. Biri de sana. Yukarıdaydı. Düştü. Söyle. Hareketleme. Bu da hareketleme. Birine aşağıda vurdum ey. Ben vuranı... Öldü bu diyetim. Vurmuş ama. Yan bayan iyiymişti. Celeca scope'un sat buradadır. Hata koydu ha buna. M24 sat da buradadır. A few minutes later. Kaç alan içine. Hadi ya kritik. Bir saniye geç kaldım alanda. Bunlar hamısı birbirine. Burada cücü komandaydı. Bunlar cücü oynayanlar. Burası bəxtimiz cətdi. Bunlar birbirine. Nəticədə biz sağlam çıxdıq. Düz. Lan dağılıq çıxmış o. Qabaqdakı yer paradise. Bu evi tuta bilər o. Bak solda da çatışma gedir. Sol qalaq. Nəsə bizcə yaparız. Bu evləri tutuyaq qəşək. Aha canım biraz az. Qəşən görəm. Çox çox birinci yerə çıxa bilirik. Ləzzət dolu. Bir dənə də enerjini elə belə bas. O alan yaxşı verir. Alan yaxşı versə yaxşı olar. Problem yaxdır. 5-ni alanı verir şeyə onları. Onlar ha. Bu evlər var. Aha, adam vurdu. Başını bırak. Qabaqda biri də sağdan vurur. Sağdakı. Biz özümüz vurmalıyıq. Yarıya sağ. Gördün hardadır? Adam idi. Öldürdüm. M24 ilə də vurur. Ya, evlərdən atırlar. Soldan kimsə vurur. Aha. Nə vurur? Bu evdən vurur deyəsən. Ehtiyatlı ol. Biz çeşmə yox. Qabaqda çevə. Sis bombası ata ilə çeş. Bombasını başın bırak. Bu qabaqda çevə də çeşə bilər. Ehtiyatlı ol. Sabırlı ol indi burada, sabırlı ol. Aha. Gördün. Öldü. Qəşən sən key vuranı tutmaq yox. Promo gir içəri. Qəşən, vektor oynayırdım onu. Əlasın, tələsmə. Görsən, bax bombalıydılar böyle rəmzi. O, bombi ilə xiyar bir nəfər aldı, qəşən o işte. Sağımızda. Berildi onda, ehtiyatlı ol. Başka da haldı ol, daha ben görmedim. O ora raşlama atarsın. O var sana vurabilirler. Berildi ne? Gel soldan buradan çıxar. Buradan çıxar, gel alana girer. Adam buranı axtar ha. Buralarda da adam. Ara, mənim vurur bakım indisi. Gördün, sağdan, ıttan bir yerden vurur mən. Gel, en soldan kaçaq. Elə oradan vurdu, değil mi? En soldan, laf soldan. Ha, gördüm. İşarələdim evdə. Oho! Hərəsində bir dənə qoymuşam. Fikir yoxdur, gəl çıxaq çıxaq buradan. Aydı, qabaqda maşın var, bir sən adam var. Ehtiyatlı o. Sən canov bir dənə... Adam, soldakı evdə adam. Adam. Düştü.
Ehtiyatta ol. Bir de bir de. Oho, ikisi de öldü. Gözde çağır, gözde. Ehtiyatta ol. Vaziyet kritik ama ala oynamış o. Tiran bu 5 de kritik yerinde sana ya kalkıp öldür ya ne bileyim. Ben fisyon ben uzandım yine gözde. Ya bu hıyar adama enerji salalı. Şimdi sis bombasını sen attın. Dört nefer kaldı. 295 tane cümle. Aslar bilir. Enerji şansı verebilirim. Ama dikkat dikkat. Ben hep geldim ben. Gözde bir tane. Enerji pasıraf bunu sonra seçeceğim. 14 nefer kalıp. Sonunda şuradan da muaydı kaçır maraklı. Ehtiyat ol. Cabu evin içine kabakta olar. Çatışırlar. Ay be lootlayamadık olar ha. Fikir yoktu ben lootlamış. Ne lazımsa? Yelek melek de bakma. Lazım olar. Yelek mende de yok. 14 nefer qatıb. Onlar qabaqda sağda evi tutur. Ha, ən sağdan fırlana bilərlər. Biz bu evdən fırlana bilərik. İtirən metkitim var. İtirən metkitim var. 4 dənə. İkisini cəbəyim. 2-2 bölüşür. Bir dənə atla mənə. Bir dənə. Yerimiz yenə pisdir. Öləcəyik amma ev yox. Ton qanımıza qədər vuruşaq. Qabaqda solda çatışırlar. Bir də bizə sağda bizi bayaq vurmaq istəyən adamlar təhlükəli idi. Sən enerji o bas. Çatışma səsərdən gəldi. Solda çevdən ola bilsin ki vurulur. Sağda evden vur. Drop var imiş. Soldan gelip gel. Soldan. Aha. Oy. Evden var. Soldan kapatılan başka aşık. Tamam. En serferi yok burada. Başka yol yok. Kabaktan da oldu. O da bak. Kaç ha? Eve doğru kaçabilirsin. Kaç. Kaç abi evi cüdak. Oran da cüdak. Aslında sağ da cüdak. Tam bilmedim. Ev doldu diyorsun. Aha. Sol da doldu. Can da eve. Solda. Gözde. Adam var burada. Evi vurmuş ha. Ayda! Gelmezsen eve. Buradadır. Ayda! Bir pencereden gir, adamın kaldıracak. Gözde. Buradadır, bu tarafa çeşti. Sen... Vuran mı re? Bu cirvur. Arkadan cirvur. Ay, cirif vurmalıydın arkadan. Zarjat ile sonra... Zarjat ile cirvur. Sen çok çekiştin. Ben diyende sen cirbur. Şeyle, zarjetle. Can bas. Can bas da. Ay bir alan cahiliz. Sen bayağıdan al. Şey demek. Ucu adamın kaldı. Sen vuracak. Gördün mü ucu can basır onu adam. Sen özünü çekiştirdin özü. O yüzden çok. Ayakta cazma da Allah feri daha çıksın. Ya da çek kavağa. Ay böyle arkada sen adam var. Sen ortada dayandın. Cev kavağda evi tutsadın. Bunları çıkan yerde vurabilirdin. Özünüz o. Bak hani baba evleneceğim. Görsen bunların oyuna bakırsan. Kalbana geçsem vuracak da ama. Ayo tez kaçabilirdin orada ne mesafe var? Alan bize yakışı verir. Alan yakışı verirse evde dursan indi bunları sana deşerdi. Hayır. Evin birini de vurmuşsun. Ev yok. Yakışıydı. Geçerdi.